Deməli, Osman 1-dən 7-yə qədər kimi ədədləri dairəyə yazmaq istəyir. Hər dairənin içində bir ədəd yazılır. O istəyir ki, yanaşı olan iki dairədə yazılan ədədlərin cəmi göstərilən ədədə bərabər olsun. Yaşıl xananı tapmağımızı istəyir. 1-dən 7-yə qədər rəqəmlərimi yazmışam. Fikirləşirəm. Məsələsi üçün nəyin cəmi 9 olar? Fikirləşirəm ki, 3, 6 və yaxud da ki 2, 7 və yaxud da ki 4 ilə 5. Bax bura. Birini sınayıram, bir-bir sınaya-sınaya getməliyəm. 4 ilə 5-i eləsəm, bura 2 qalacaq. Çünki 4 ilə 5 toplam 9, 2 ilə 5-i deməli 7, 7-nin üstünə gələndə 6, 6-nın üstə 3, 3 ilə nəyi təkrarlandı? Bu variantım olmadı. Bəlkə 5 ilə 4 tərsini eləyim. 5 ilə 4-üm, 4 ilə 3-üm 7, 3 ilə 5, 5 təkrarlandı. Deməli, mənim 4 ilə 5 olan variantım absurd oldu. Heç bir halda mənə əl vermədi. 2 ilə 7-ni yoxlayıram. 2, 7 yanaşı belə ola bilməz. Onda bura 0 düşməli olacaq. Olmur bu variantımda. 7 ilə belə 2-ni tərsinə qoyuram. 7 ilə 2 9, 2-nin üstə 5, 5-in üstünə 3, 3-ün üstə 6, 6 təkrarlandı. Olmadı, yanaşı düşür. Bura onda 1 düşəcək, bura 8 olacaq. 8 ilə 7, 8 eləməyəcək. Bu variantım da absurd oldu. Bu da getdim. 3, 6 sınayıram. 3, 6. 3 ilə 6-ım 9 eləyir. Eləyir. 6-nın üstünə 1 gələndə 7. 1-in üstünə 7 gələndə 8. 7-nin üstünə 2 gələndə 9. 2-nin üstünə 4 gələndə 6. 4-ün üstünə 5 gələndə 9. Gördünüz? 3 ilə də 5-i toplayanda 8 eləyir. Doğru oldu hamısı. Deməli, mənim bura yaşıl dairəyə qoyacağım ki, cavab 4 olmalıydı. Aydın oldu mu? Aydın oldu. Müəllimə başa düşdük. Sadəcə yoxlamaq lazımdır. Bəli. Bir yerdən başlamaq lazım idi və silib pozub tərdən bir daha işləmək lazım.